Bakıda Bədən Tərbiyəsi və İdman Nazirləri, habelə yüksək vəzifəli şəxslərin iştirakı ilə keçirilən UNESCO-nun 1007 Global Konferansı işini yekunlaşdırıb. Bakı Kongres Mərkəzində təşkil olunan tədbirin sonuncu günündə idmanın inkişafında xeyriyyəçilərin və fondların rolu, idmanda qadınlara qarşı zorakılıqla mübarizə kimi mövzular müzakirə olunub. Bundan başqa UNESCO-nun idman təşəbbüsü Fit for Life layihəsinin Azərbaycanda tətbiqi ilə bağlı tərəfdaşlıq sənədi imzalanıb. Bağlanış mərasimindən sonra mətbuat konferansı təşkil olunub. Gənclər və İdman Naziri Fərid Qayıbov, Ekvadorun İdman Naziri Sebastian Palacios, UNESCO nümayəndələri Gabriela Ramos və Marcos Diaz jurnalistlərin suallarını cavablandırıblar. Fərid Qayıbov Bakıda imzalanan yekun sənədin ölkəmizdə və dünyada idmanın kütləviliyinə böyük təkan verəcəyinə inandığını bildirib. UNESCO rəsmiləri isə qlobal konferansda rekord sayda 150-yədək ölkənin nümayəndələrinin iştirakını yüksək qiymətləndiriblər. Qeyd edək ki, idman sahəsində hökumətlərarası təşkilatları, idman hərəkatlarına, ixtisaslaşmış qeyri-hökumət təşkilatlarını və idman mütəxəssislərini bir araya toplayan UNESCO-nun MINEPS konferansı dünyada bədən tərbiyəsi və idman sahəsinə töhfə verən ən mötəbər tədbirlərdən biri hesab olunur.